Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maqsud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Bəli, mənə keçən dəfə dedim, indi də deyirəm, bəlkə gündə bir onlarla zəng olur ki, Maqsud Mahmudov, niyə qısa metrajlı bu videolardan çəkib paylaşmırsan Past TV-də, Hüseyin TV-də? İnşallah az qalır, biraz da sağalım, hər gün mütəmadi sizlərin qarşısındayım. Hə, gözəl Hüseyin TV izləyiciləri. Bugün mən sizə kimdən danışacağım, nədən danışacağım? Azərbaycan hakimiyyətinin şəxsi killeri. Mədəd Quliyev. Kim olub bu Mədəd Quliyev? Kim? Necə oldu ki, adi bir polisin işçisi gəldi Milli Təhlükəsizlik Naziri. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, naziri. İndi də bugünkü gün aparıb onu qoydular bu silah düzəlmə naziri də Lori dildə. Heç adını da bilmirəm o naziri nədir ora. Haradan hara bu velisəvət sürə gəldi belə çıxdı. Bir çox yerlərdə də işlədirsən ki, mədəd, 11 dənə avtoriteti, 11 dənə mənəm deyənə olan ağzından attım. Onların ağzından sən atmadın. Onların ağzından Heydər Əliyev sənə attırdı. Sən kim sənə 11 dənə avtoritetin ağzından atasan? Yadıma gəlir neçənci il idisə bantizmin rəisiydin. Məni bu geyin qardaşı, Ramin Supovun qardaşı, Əzəli, səhv eləməmsə, ya Xocalıdan, ya Şuşadan, əslən oradadırlar. DOSAF-ın şoförü olan bugünkü gün general mayor mütəllibin, mütəllib usulovun göstərişi ilə məni bantizmə gətirmişdilər. Bir türkə görə, Ayxan Özdəmir türk vətəndaşına görə yerimizi onun əlimini alıb satmaq istəyirlər. Aldı sonra bəylərə satdı. Bəylər də gətirdi. Danmaram. Mən onu hər dəfə demişəm. Düzdür, o vaxt üçün mən orana deyirdim. 98-ci il idi, ay Allah, yalan deyərəm, neçənci il idi. Mən oranı deyirdim, səhv eləmirəmsə. Vallah yadımdan çıxar 400 minə, 500 minə, öz halalı yerin basində. İndi Nikoylun binası ucalıb, bəylər də gətirdi, 180 min verdi mənə ki, bilirəm səninkidir, alıq satqını da türmədə elədilər. Mən mütəllim, bu haqda danışacağım mən. Səhv eləmirəmsə, indi antiterror idarəsinin, DETİXAN-ın idarənin rəis mavinisən. DOSAF-ın şoförü. Bunu bayaq bir yanım. Azərbaycan hakimiyyətinin killeri. Mədəd Quliyev. Sən bilirsən, ayağında nə qədər nahaq ölümlər var. Kim olmuşsan? Gəncədə öz dostlarını güldürəmsən, ulduzun birinin artırılması üçün. Çox şeylər sən yadva salacaq. Mən çox şeylər bilirəm. Hətta onu da deyə bilərəm ki, sənin sayəndə əsas mənim bugünkü bu çəkilişimin məqsədi bu olacaq. Səni kimi şərəfsizin sayəsində 2-ci Qarabağ döyüşündə 3 minə yaxın əskərimiz şəhid olub. Gəl sən niyə? Qoy deyim, 922-ci hərbi hissə. Bu səhv eləmirəmsə, qabaqlar Gəncədə yerləşirdi. İndi də eşitdiyimə görə Göran boya kesiblər. Artilleriya top atıcıları. 2-ci Qarabağ savaşında səhv eləmirəmsə, onlar Füzulidə mi ya Beyləqə? Haradasa olublar. Bugünkü gün hal-hazırda 2 ilə yaxındır, 2 ildən çoxdur bu hərbi silah düzəlmə naziri səndə. Necə ola bilər ki, toplara gələn mərmilər girmirdi? Bunu mən deyərdim ki, şəxsən həmin o atıcı topçu bir qardaş var, hal-hazırda xəstəxanadadır. Deməyəcəm, harada qazimizdir, Allah şəfasını versin. Mənə deyir, ay Maksudəmi, mərmilər topların ləyinə girmirdi, böyük idi. Təzdən onu bizə yüklədirdilər taxta karopkalara, aparıb onu yondurub gətirirdilər. Nə mədəd biliyor?
Yalan sanmam bunu. Oyunları bugünkü gün dövlət təhlükəsizliyi xidmətinin rəisi əlavə etdim ki, əgər döyüş gedən vaxtı topların mərmisi ona girmirsə, lüləyinə girməyib də, əgər bu adamın adi bir cinayət axtarışın işçisini gətirdiniz, qoydunuz detixanın sədri, bütün şov biznesi, Aygün da oldu KKB'nin işçisi, Röya da oldu KKB'nin işçisi, o Olimpiya çempionu var ya, oğlan, cidoçu, Məmmədlidir, nədir? O da oldu oranın işçisi, sonra KKB'nin klon qardaşları, onlar da oldu ki, hamısı tap-tap KKB'nin işçisi verildi, bu mədəd verildi də, gitarist. Xoşu gəlmir gitarist deyəndə, ya gitarist ya da ki, həftədə bir dəfə velisabət sürürdün. Ancaq elə şərəfsiz işlərlə məşğul oldun, amma halbuki bir daha deyirəm, ikinci Qarabağ savaşlarında sən, Mədəd Quliyev, hərbi sursatların naziri sənə isən. Necə ola bilər? Topların mərmiləri girmirdi, aparıb yondururdular. Yalan deyirəm, sən de, çıxdın, Maksud Mahmudov yalan deyir. Barmağı qatda görək, yaşmada yerləşən xüsusi dəstənin, bu ikinci bir, xüsusi dəstənin əskərləri döyüş bölgəsində baxın da yazın yaşma. 52-də səhv eləmirəmsə, 052 nömrəsi. Hansı silahlardan istifadə ediblər? Ancaq Rusun, bir də Türkənin. Bəs bizim silahlardan niyə istifadə eləmirlər? Hara gedir bizim silahlar? Çünki bizim silahlardan barmağı qatda görək. Yəni ki, mən bunları hərbiçi, təmiz hərbiçi qardaşların ağzından eşidib deyirəm də. Çünki bizim silahlar əgər aboyma, magazinin, tapancanı yoxlayın, axıra kimi hansı atır və yaxud avtomatın hansı atır. Bax, Mədəd Quliyev, sən bu saat. Bax, Mədəd Quliyev, sən nəyi bacarırsan, qoy mən deyim. Bakıda oğlumun vasitəsilə, bir dənə oğlum var, narkotrafik, narkodiller. Bilirsən də nədən deyirəm. Bir ara şəkillər çəkdirirdi, bacı qardaş şəkilləri. Orada burada da geyib deyirdi, bacı qardaş da öyləmək, bazlıq edirəm. Bax da adlini mən danışacağım. Mən sənə faktlarla danışacağım, Mədəd. Danışacağım, Mədəd. Öz dostunun və o dostunun sayəsində Azərbaycanda hamı tanınır. Lombard nömrə 1. Ona sən krişalıq edirsən. Ən birincisi də Daxili İşlər Nazirinin üzbəyüz. Səfirəmsə ucarı balalarıdır. Set Lombard nömrə 1. Oğlumun dostlarıdır. Halbuki gəlib deyəndə ki, aparıb qayırıram da filan kəsləri, çox üzr istəyirəm. Bu haqda adlini çəkəsəm. Mən bilirsən ki, olan deyirəm. Mən yalandan heç bilinim. Yoxla görək, Lombard nömrə 1-in yələri kimdir? Kimdir? Və əgər sənə, mən bugün bunu buradan əlin ağrıya deyirəm. Əgər sənə, Mədəd Quliyev, sənin dövründə bu Lombardlara sən krişalıq eləmirdinsə və oğlun, o balaca narkoman var ya, oğlun, balaca narkoman, gəlib onların yanında, birinin, o üç qardaşlar, biri ilə dostu, gəlib yanında demirdisə, ala bunlar hamısı cırıqdılar da qayırıram, mən yalan deyirəmsə, mən dediyim sözə görə cavab verə biləcəm, sən narahat olma, mən heç vaxt kör-körəmi heç nə danışmıram. Sən nəinki KKB-yə, nəinki MVD strukturunda, sən adı bir killer idin, Mədəd, velisabət sürən, qaşqaldaq. Sən gəncəllərin içindən çıxıb, gəncənin yaxşı qardaşlarını, yaxşı oğlanlarını güllələyən bir şərəfsiz olmuşsan sən. Niyə bugünkü gün hakimiyyətdəsən? İkinci Qarabağ savaşını bir daha deyirəm. Nə qədər şəhidlərimizi, sənin düzətdiyin silahların işləməməyi sayəsində, döyüş bölgəsində topların işləməməyi sayəsində və onların yerini əlbəttə erməni bambit eləyəndən sonra nə qədər şəhid verərik. Bəlkə tərtər hadisələrindəki balaları sənin göstərişindən zulüm verməyiblər, nə var nə var erməniyə qulluq edirlər. Hə?
faktiki, amma indi 2020-ci ildə, yenə deyirəm, 2-ci Qarabağ savaşında əgər bizim əskərlərin toplarını mərmilərə atırmışsa, deməli Erməniyə qulluq edən Mədəd Quliyev biri sənsən. Nəinki 2016-da yox, tərtər hadisələrində üzr istəyirəm. Nə qədər 1767 həmin o Xanlar Vəliyevlə gözü ilə görən Oğraş Elmar Vəliyevin qardaşı ilə əlbir olub bu boyda cəmaatı erməni dalga damğası vurdururdun. Sən oğlum, sənin dövründə onlara zülüm veriblər. Bunların cavabını verməyəcəksən Mədəd Quliyev. Ha? Açıqını da qoymuşsan Şurik kimi velisibet kaskası ilə. Ama sən velisibet sürsəni gərək qoyurlar o rəhmətli, indi ölüb ona görə deyirəm. O da heç bir gör, bagör. Rəhmət də düşünürəm. Azad Rəhməv yeni ilə yaxşı versən bilir. Azad yenə qarnında nər qoyub oynamaq olardı. O boyda iki qarnı var idi. Sən yenə biraz arıqsan da velisibet nazarla biraz başını girdiyirdin. Ya da qoyurlar səni şov biznesin üstündə qoyurlar mədəniyyət naziri. Gətirdilər qoyurlar səni haradan haraya banditizm. UİT'nin rəis mavini. Dövlət təhlükəsi. Bir ara şahlıq quşu qonmuşdu başı o da Leylanın sayəsində. Mən nə demək istədiyimi başa düşdüm. Leylanın sayəsində, Leyla Əliyevanın sayəsində şahlıq quşu qonmuşdu başıva. İndi adın da çəkilmir. Qaşqaldaq elə demişəm, gizlənmisən orada burada. Ha? Qaşqaldaq, çıx ortaya da. Çıx tərtər hadisələrində zülüm verdiyin qazilər mi deyim, döyüşçülər mi deyim, damğa vurduğun ki, Ermənistan ermənilərə şübhənacılıqda sizi ittiham elədiyin. Çıx olanın valideynləri onlara cavab verdi. Niyə vermirsən? Ha? Çıx cavab verdiyən ki, oğlun necə deyirdi, ailənin balalarına narkotik daşıyıram, əşi verirlərdi, arada bir mən qayırıram onları. Buna niyə cavab vermirsən, hə, Mədəd? Deyərsən, Maksud yalan deyir, Maksud yalan demir. Həmin Maksud Mahmudov deyə bir daha deyirəm. O gey Rami Yusufovun qardaşı mütəllimin zakazı ilə steçkini dirəmişdim başıma ki, səni də vuraram. 11 nəfər vurub öldürmüşəm, sən də 12-ci olasan. Hə? Cındır gədə. Sən cəzava çatmalısan. Səni kimi Azərbaycanda Azərbaycan əskərinə, Azərbaycan yaxşı oğlanlarına zülüm verən məmur olmayıb. Sən çox şərəfsiz, beqeyrət adamsan. Birdən deyərsən, niyə belə deyirəm? Yanında bir mənim qonşum var. Səni yaxşı tanıyır. Mən də səni gözəl tanıyıram. Mədədik. Amma unutma, səndən əl çəkməyəcəm. Mən danışdıqlarım yəqin ki, yerinə çatır. Əlin Ağiyev, yoxla. 922-ci atıcılıq polkunun niyə döyüş vaxtı mərmiləri işlənməyib? Yoxla bunları. Və niyə görə tərtər hadisələrində Mədəd Quliyev kimi şərəfsizdə rəhbəri elədiyi nazirliyin KKV kimi nazirliyə rəhbəri eləyib? Tərtər hadisədə oğlanlara, balalarımıza, qardaşlarımıza hələ zülümlər verilib. Niyə Mədəd Quliyev kənardadır? Niyə? Niyə bugünkü gün onun bir oğraş oğlu var, narkotiklə təmin eləyib ailənin üzvlərini? Balalarını. Niyə bu haqda cavab vermir, hə? Bax, əsl həqiqət o olar ki, Mədəd Quliyev kimi cinayətkarlar cəzalarını çatsınlar. Mənim sözüm bu. Əgər narazılığın varsa, Mədəd Quliyev, sən elə gedginən, mənim adım çıxmış deyə, mən bədbəxt. Elə şeylə məşğul olmuşamsa, lap mənim üzümə nə həllət. Gedginən lambartlara krişalıq elə. Bu harasıdır və Tbilisi prospektdə binanın altında yekə deputat dostum var mağazinlərini götürüb avtosalon kimi qoymuşdun? Özün kimi cındırın birisini. Biri bir sözsə evindən aparırlar. Hansı ki adam gəlib o salondan bahalı maşın alırdı, səhər iş pisik sənin yanında olurdu. Mədədik. Hər şeyin vaxtı vərdəsi gəlib çatıb, cavab verməli olacaqsan. Sağ olun, gözəl Füsun TV izləyiciləri.